Salam əziz müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram, xoş gördük. Mən Fərəcə Vahişən, bu günləri sizinlə milli qəhrəmanımız Şükür Həmidov haqqında danışmaq istəyirəm. Bir vətəndaş olaraq milli qəhrəmanlarımızı tanımaq, onlar haqqında bilmək həm MİK, həm sertifikasiya müəllimlərin borcudur. Və qeyd etmək istəyirəm ki, bundan öncəki videoda milli qəhrəmanlarımız haqqında ətraflı şəkildə məlumat vermişəm. Və qeyd etmək istəyirəm ki, çox xahiş edirəm videoları diqqətlə dinləyin və biz mənbələrdə olmayan, təsdiqlənməmiş hər hansı bir məlumatı paylaşmarıq. Baxın, videoda bildirmişəm ki, 1992-ci ildə 6 iyunda təltif olunmuşdu milli qəhrəman adları ilə bizim igidlərimiz, şəhidlərimiz. Orada müəllimlər yazıb ki, yox, elə deyil, 1992-ci il mart ayın 25-də. Əziz müəllimlər, mart ayın 25-də milli qəhrəman adı təsis olunmuşdu Xocalı faciəsindən sonra. Və 6 iyun 1992-ci ildə 12 nəfərə, hansı ki, Məhərrəm Seyidov, Əlif Hacıyev, ondan sonra hansı ki, bizim Albert Agarunov var idi ki, milli qəhrəman adı görülmüş Yahudi əsilli milli qəhrəmanımız idi. Vüqar Hüseynov, Nofil Quliyev, Yusif Əliyev, İlham Əliyev və s. Bunların adlarını çəkdim mən sizə. Yəni, orada 3 nümunə göstərtmişdim sizə. Və qeyd etmək istəyirəm ki, bəzi müəllimlər yazıblar ki, Mikail Cabrailov hansı ki dərsliklərdə qeyd olunub. Əzizlərim, onsuz da 12 nəfərə eyni anda verilib bu adlar. Ölümündən sonra verilibdir. Və mənbə olaraq internetdə yazsaz, Məhərrəm Seyidov çıxır. Və qeyd etmək istəyirəm ki, niyə Əliyev Hacı, niyə biz Əlif Hacıyev deyirik? Çünki Əlif Hacıyev Xocalı faciəsində şəhid olduqdan sonra, Xocalı faciəsindən sonra bu milli qəhrəman adları təsis olunduğuna görə mənbələr Əlif Hacıyev deyir. Amma 12 nəfərə eyni anda verilibdir. Və biz sizə bildirdim ki, Məhərrəm Seyidov ili ilə yazmışdım 1992-ci ildə, Əlif Hacıyev isə ondan sonra şəhid olmuşdu. Amma yenə də milli qəhrəman adları eyni vaxtda verilmişdir. Çox diqqətli olmaq lazımdır. Və sizə bildirdim ki, 2 nəfərdən milli qəhrəman adı geri götürülmüşdür. Sürət Hüseynov, Rasim Əkbərov, bunları sizə bildirdim. Və qeyd etmək istəyirəm ki, çox diqqətlə dinləyin ki, müəllimlər, səhv öyrənməyəsiniz. Yəni, dəqiq olmayan məlumatları biz sizinlə paylaşmarıq. Və ümid edirəm ki, diqqətli olmağa çalışarsınız. Çünki orada mən təltif olunduğunu demişəm. Yəni, nə zaman qəbul edildiyini deməmişəm. Və başlamaq istəyirəm Şükür Həmidov haqqında ətraflı məlumat verməyə. Kanala abunə olmağı, bəyənməyi, paylaşmağı və öz fikirlərinizi yazmağı unutmayın. Yenə də müsahibə mərhələsində sizlərə dəstəyik və bütün bu məlumatları əldə etmək istəyirsinizsə, bizim müsahibənin qızıl qaydaları kitabını əldə edə bilərsiniz. Təbii ki, aşağıda nömrə qeyd edəcəyim, rayonlara çatdırılma, Bakıda isə çatdırılma mümkündür. Yaxşı, başlayaq. Şükür Həmidov kim idi? Şükür Həmidov 1975-ci il aprelin 1-də Qubadlı rayonun Armudlu kəndində anadan olmuş və Qubadlı kəndində də şəhid olmuşdur. Atası Nəriman Həmidov ibtidai sinif müəllimi, anası isə Şərqi Həmidov isə evdar qadın idi. Ailədə 9 övlad idi və 9-cu övlad da məhz elə Şükür Həmidov idi. Ailədə 6 bacı, 3 qardaş idilər və 1993-cü ildə Avqustun 31-də bildiyimiz kimi Qubadlı rayonu işğal olunduğu üçün ermənilər tərəfindən Şükür Həmidov və ailəsi Sumqayıt şəhərinə köçürlər. Şükür Həmidov ümumiyyətlə bizim torpaqlarımız üçün böyük bir şücaət göstərtmişdir və aprel döyüşlərində Cəbrayıl rayonunun istiqamətində yerləşən Lələtəpə yüksəklikləri və müəyyən belə deyək də böyük bir şücaətlər göstərildiyi üçün Prezident İlham Əliyev tərəfindən demək 20 aprel 2016-cı il tarixi ilə milli qəhrəman adına layiq görülmüşdür. Və bir məsələni də qeyd etmək istəyirəm. Sağ olarkən alınan milli qəhrəmanlardan biridir. Yəni, ölümündən sonra yox, ölümündən qabaq hansı ki, milli qəhrəman adına layiq görülmüşdür. Və son 17 il ərzində sağlığında bu ada layiq görülən birinci şəxs olmuşdur həmən o tarixdə, 17 il ərzində. Çünki, məsəl ki, Əlif Hacıyevdir, Məhərrəm Seyidovdur, İlham Əliyevdir, hansı ki, milli qəhrəmanımız, sonra Albert Agaruna və s. Bunun hamısı şəhid olandan sonra adlar verilmişdir. Polat Həşimovdur, İlqar Mirziyevdir və s. Amma Şükür Həmidov isə sağ olduğu vaxtda verilmişdir. Və Şükür Həmidov
2020-ci il Vətən müharibəsində, sentyabrda 2-ci Qarabağ müharibəsində Cəbrayıl, Füzuli və Qubadlı rayonlarda gedən döyüşlərdə böyük bir şücaət göstərmiş və əlindən gələni etmişdir. Oktyabrın 22-sində isə doğulduğu və 18 yaşında didərgin düşdüyü Qubadlı rayonun azadlıq uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin və yenə də deyirəm, ölümündən öncə milli qəhrəman adına layiq görülmüşdür və Qubadlı rayonunda vətən müharibəsində şəhid olmuşdur. Bu məlumatları deməyi təbii ki, biz özümüzə borc bilirik müəllimlər, bunları bilməliyik. MİQ və sertifikasiya müəllimləri olsaq belə, sertifikasiya müəllimlərinə sual verilər, verilməz. Əziz müəllimlər, bunu sizə uşaqlar sual verə bilər. Yəni, siz bilməlisiniz, vətəndaş borcumuzda ən azı 10-15 milli qəhrəman tanımalıyıq biz. Ki, bilməliyik onlar haqqında. Yaxşı olar ki, bunlar haqqında bilək və dəfin yeri isə 2-ci fəxri xiyaban olmuşdur. Təbii ki, Allah şəhidlərimizə rəhmət eləsin, yerdə qalan qazilərimizə, oğullarımıza, bütün xalqımıza can sağlığı arzu edirəm. İnşallah ki, bunları öyrənərik və gələcəkdə məktəbdə şagirdlərimizə, vətənpərvərlik, igidlərimiz, şəhidlərimiz, milli qəhrəmanlarımız haqqında məlumat verib onları layiqincə Azərbaycan xalqına uyğun bir vətəndaş kimi, oğul kimi, xanım kimi, qızlar kimi böyüdə. Yəni, qızlarımızı bir xanım, bir vətəndaş, bir ana olaraq, gələcəyin bir anaları olacaq onlar. Yəni, gələcəkdə onlar bir vətəndaş yetişdirəcəklər. Təbii ki, biz onları, oğullarımızı düzgün şəkildə böyütməliyik, düzgün şəkildə onlara məlumat verməliyik. Milli qəhrəmanlarımız, igidlərimiz, şəhidlərimiz haqqında dönə-dönə məlumat verməliyik ki, onlar bilsin ki, bizim üçün canlarından keçən igidlərimiz var, qəhrəmanlarımız var. Yəni, bir müəllim olaraq özümüz vətənpərvər olmalıyıq ki, bizim şagirdlərimiz də vətəni üçün canından keçməyə hazır olsun. Və mən sonsuz təşəkkürümü bildirirəm şəhidlərimizə. Həqiqətən də onların sayəsində bizim 30 ildən artıq belə deyək, gözlədiyimiz, həsrət çəkdiyimiz, elə mənim özüm Kəlbəcərliyə, mənim həsrətində olduğum torpaqları bizə qaytardığı üçün həqiqətən də şəhidlərimizi Allah rəhmət eləsin, biz onlara borcluyuq və şəhid ailələrinə Allah səbir versin. Ona görə də çalışaq ki, hər zaman şəhidlərimizi daha çox adlarını çəkək, uşaqlarımızın, böyüklərimizin, kiçiklərimizin yanındakı onlar heç vaxt unudulmasın. Yəni, şəhidlərimizi unutmaq olmaz, əziz müəllimlər. Və çalışdığım qədərilə vətən müharibəsi ilə bağlı şəhid olmuş igidlərimiz və Xudayar Yusufzadə, Cəbrayıl Dövlətzadə, digər qəhrəmanlarımız, Mübariz İbrahimov və digər bütün qəhrəmanlarımız haqqında ətraflı şəkildə kanalımıza paylaşaq. Sizlər də paylaşaraq həm bizə dəstək ola bilərsiniz, həm də digər müəllimləri maarifləndirin. Digər müəllimləri milli qəhrəmanlarımızla tanış edə bilərsiniz. Qeyd etmək istəyirəm, təkcə milli qəhrəmanlar, təkcə dünya görüşü yox, həm də psixoloji sualları, kurikulum sualları da bizim kanalımızda yer alacaq. Hər birinizə təşəkkür edirəm dinlədiyiniz üçün və dəstək olduğunuz üçün. Sağ olun, müəllimlər.